Aziz dostlar, mən İsmail Rançıtmaş kəndindənəm. Adım Zaurdur, Subov Zaur. Bu qazın qiyməti qalxdı, etiraz etmədi heç kim. İçi mən qarışıq. Dedik, bəlkə düzələr. Düzəlmədi. Heç nə düzəlmədi. İşığın qiyməti qalxdı, heç nə düzəlmədi. Dedik, bəlkə düzələr də dövlətimizə. Devlete yok, hakimiyetimize kömək olsun. Devlete heç bir kömək yok. Devlet mənim, mənə heç bir kömək yoxdur onun qalxmağın. Sokarım prezidenti Rövnək Abdullayev 250 min nisadı oğluna uğurlaşdırır. Onun mənə heç bir xeyri yoxdur. Mən buradan Azərbaycan millətinə səslənirəm. Əziz Azərbaycanlılar. Qazi dilənir, heç kim dillənmir. Şəhid anasına icra başçısı ər təklif eləyir, millət susur. Əladır, gözəldir. Susun, çox gözəl. Bugündən hamıya var. İndi mən buradan dərdim bir dənədir. İsmaili rayon icra başçısına getdim, müraciət elədim. Dedim ki, bəs İsmaili rayonun Kütmaş kəndində icra nümayəndəsi Ağayev Salih Əvəzoğlu. Dədəsinin başına Rasiyan düzündə torba keçirdirib döydürən, 400 dollar puldan ötəri döydürən adam icra nümayəndəsidir bizim kətdə. İcra nümayəndəsinə məxsus olan dövlət binasında öz başınalıqla məşğuldur. Heç kim qulaq asmır. Heç kim. Getdim, dedim, dedi nə olub? Dedim, ağaç kəsildi. Baxılmadı. Ölkə başçısına buradan əsas məsələ sözümdür ki, diqqətlə qulaq assın. Deyir, mənə vazduşka verin, siqnal verin. Veririk də siqnalı, hansı yöndə veririk? Cavab vermir, bu yöndə də siqnal verək. Nə olacaq, mənə üçün maraqlıdır. Onsa icra mən İcra nümayəndəsi tutdurub öldürtdürməklə hədəliyir. Şərriyib öldürtdürmək. Şərriyəcəm, tutduracam, tutdura bilməyəcəm, öldürtdürəcəm. Həla öldürtdürsünlər. Onsa şəhiddən artıq deyirik ki. Dilənən qazidən artıq deyirik ki. Bu heç öz yerində. İndi ölkə başçısı. Səbirdən vazduşka verirəm. İsmail rayon Kütmaş kəndində su yoxdur. Cəmaat susundan yanır. Yanır suyundan cəmat. Artizan yanıb su idarəsi maraqlanmır. 5 gündür. Su deyiləsi şey yoxdur. Hər şeyi cək qoyaq qırağa. Cəmatın balaları qırılır. Yayın günüdür qırılır susundan. Bunu su da qoyduq qırağa. Tapacaq bir çarəsin. Nə yolla olur olsun tapacaq çarəsin. Ha qardaş. Ha bu nə öz başınalıqdır. Niyə bu öz başınalığa bir düzgün taras? Salam İsmayəddin bəy. Niyə bu öz başınalıq belə eləyir? Niyə dillənmirsən ki sən? Hansı ölkə rəhbəri deyilsən ki? Deyirsən siqnal verin, veririk də bu siqnalı. Nə qədər siqnal verək ki? Ha? Nə qədər siqnal verək? Niyə bizim başımıza boyun açırsın? 2 il, yarım, 3 ildir. İşsizliyə məşğulluqla bağlı. Ay kişi, dilənir, yevşik. Ay, dilənir, yevşik. Bəs deyir bu. Məşğulluğa geçsən, deyir ki, dərdi kimə deyirsən, deyir. Ölkə başçısı da oradan qışqırır ki, mənə vazduşka verin. Veririk də vazduşka. İcran qəbuluna geçsən, kömək elə, deyir ki, kimə dərdi deyirsən, deyir. Deyəsən, sənin ölümün çatıb. Veririk də vazduşka. Nə qədər vazduşka verək? Nə qədər vazduşka verək? Nə qayraq ki biz? Qazı qaldırdınız, dillənmədi. Rəvnəq Abdullayevin oğlu sağa doğurlatdırır, 250 min manatlıq. Hara baxırsınız? Sosial yardım yox. Sahil Babayev. Babayan eyes. Sahil Babayev yox. Sahil Babayan. Hara baxırsınız? Ha? Hara baxırsınız? Biz kime dərdimizi deyək? Bu ölkənin bir sahibiyyəsi var. Meçidi söhdünüz. Yerində bartıqdır. Millət dillənmədi. O sizin günahınızdır. Hə? Millətin günahıdır. Zavodu söhdünüz. Yerində otel tikdünüz. O da sizin günahınız deyil, millətin günahıdır. Bu həqiqətən millətin günahıdır. Ha, bu qədər öz başına, bu qədər nətər deyimi, təqqir eləmək də olmur milləti. Amma təqqir olunası millətdir. Onsa hər gün təqqir eləyirsiniz. Deyirsiniz ki, uşaq pulu verilir. Kimə verilir o uşaq pulu? Ha? Ölkə başçısı oradan çıxır deyir ki, uşaq pulu verilir. Kimə verilir? O uşaq pulu kimə verilir? Bunu mənə deyin görüm. 5 dənə uşağım var, ha kişi.
Bir manat dövlətdən gəlirəm, hakimiyyətdən gəlirəm. Dövlət deyək də, hakimiyyətdir də, hər şeyi idarə edən hakimiyyət. Dövlət, hakimiyyət, bizdə olsa hər şey qarışıb bir-birinə. Beş uşaq var. Heç kim yiyə çıxmır. Nə uşaq pul almıram, nə sosial yardım almıram, nə işlə təmin olunmuram. 4 ildir işsizcə məşğulluq adımı yazdırmışam. 4 ildir, ya kişi. Geyib görürəm orada il yarım, 2 ildir mənim adımı məşğulluğa salıblar. Deyirəm, niyə deyir, get kimə dərdi o deyirsən de. Bunu da qoyduq qıra, tüpürüm sizin verdiyiniz işə. Sosial yardım yox, uşaq pulu yox, iş yox, işsizlik müavinəti yox. Ölkə başçısı da çıxır oradan bağırır ki, çığırır ki, kətçi adamıq da mən danışığım budur, gəlsinlər öldürsünlər, nə bilirlər onu deləsinlər. Çıxır oradan çığırır ki, neftdən gələn gəlir vətəndaşlar arasında ədalətli şəkildə bölünür. Kim bölür ha onu, kim alır ha o neft pulunu? Siz milləti dolamısınız ha? Məzələnirsiniz ha bu millət? Ha? Bizi nə yerinə qoymuşsa ki siz? Kimə verirsiniz o neft pulunu, kimə verirsiniz? Bir dəfə barmağınızı qatlayın, görüm kimə verirsiniz o neft pulunu? Vasif bəy, salam əleyküm. Xoş gəldin qardaşım. Kimə verirsən sən o pulu? Ha? Kimə verilir? Da o pul kimə verilir? Bu neftdən gələn gəlir kimə verilir? Heç kimə. Kimə verilir deyim? Rövnəq Abdullayevin oğlunun sağdına. Balaca Heydərim var ha, balaca Heydərim. Fransanın parasını Almanına verilir o neftin pulu. Başqa kimə verilir ki? Dədə evdə qara ciyər seyir özün. Ana asma bronxit. Üzr istəyirəm hamızdan. Dönə-dönə bütün azərbaycanlılardan, dəyərli insanlardan. Yoldaşım özü zob, nə bilim, nə, aləm qarışıb bir-birinə, kalsiyum çatışmamazlığı. Uşaqlar həmçinin. A kişi, bax mən burdan millətimə kişi deyirəm, ha, hakimiyyətdə oturanlara yox. Orada kişi yoxdur. Orada bir düzgün taraz qeyrətli adam olsa, düzgün taraz qeyrətli adam olsa. Heydər Əliyev o vaxtı deyirdi ki, indi ölüb haq dünyasında deyə. Onu Allah bilir nə olacaqsa. Deyirdi ki, ağaç kəsən mənim balamın başını kəsir. Yaxşı, Heydər Əliyev bunu deyirdi. Da, ay İlham Əliyev, sən başını kəsiblərik burada. Özdə İsmaili rayonunun icra nümayəndəsi Ağayev Salih Əvəzoğlu. Sən başını kəsib burada. Qalıb İsmaili rayon Kütmaş kəndi, kəndin ortasında sahib çıxan yoxdur. Mənə ölüm hədələri gəlir. Şərrəni tutdurmaq hədələri gəlir. Bu özbaşınalıq nə vağa kimi davam edəcək? Yək. Nə vağa kimi davam edəcək bu özbaşınalıq? Ha? Nə vağa kimi davam edəcək bu özbaşınalıq? Toğuq da yalandan qaqqıldayır. Allah haqqı yumurtamır. İtdən qorxur deyənə qaqqıldayır. Bu nə görəcək? Da ki, su yox. Qaz od qiymətinə, neft od qiymətinə, nə biləm, ay kişi, hər şeyin qiyməti qalxır, Azərbaycanda insanın qiyməti qalxmır. Niyə bilirsən? Çünki sizi kimi ünsürlər, siz bizə ünsür deyirsiniz, siz biz millətə, bu hakimiyyətə deyirsiniz, qarşı çıxanlar ünsürlərdir. Ünsür sizin soy sülalınızı, ünsür biz döyürük. Ünsür sizsiz ki, bu milləti barmağınıza dolamışsınız. Amma bu millət Qəddafi kimi sizi dolayacaq da, bilirsiniz də harasına. Eləmi? Gölünü öldürün də, də ölmüşəm də kişi. 30 yaşım var, 18 ili türmədə keçib. Bax, 8 ili. Kimə deyək dərdimizi? Ağzımızı açan kimi ya tutursuz, ya qandal vırırsız, ya nə bilim, nə bilim. A kişi, nə vaxta kim eləyərsiz ya bunun? Ya bir dəfə niyə öldürün, bizi canımız qutarsın? A kişi, Polat Həşimov kimi adamı öldürən, koordinatımı verdirib öldürtdürən general Polat Həşimovun, Allah ona rəhmət eləsin, məkanı cənnət olsun. Onun ruhu qarşısında baş əyirəm, onun ailəsinin başına dönüm mən, onun anasının başına dönüm mən. Ay, siz o cürə kişiyin, əz burdan bir dənə prezidentə deyə sözüm, Qəbələdə Astanov qaçılışına getdim, Polat Həşimovun dəfninə getmədim, əyə. Qəbələdə Astanov qaçılışına getdim, indi orada eşşəklər yatır. Dövlət başçısı, Polat Həşimovun dəfninə getmədi. Polat Həşimovu öldürtdürən həmin o şərəfsiz, biqeyrəti erməni, sizin xalıq oğlu Nəcməddin Sadıqov hələ də vəzifəsindədir. Hara baxırsınız, siz? Siz nə fikirləşirsiniz? Nə fikirləşirsiniz? Hanı Xankəndi? Hanı Xocalı? Hanı Əsgəran? Hanı Xocavənd? Siz kim halladırsınız? Niyə bir kəlmə çıxıb demirsiniz ki, kişi, biz Rusdan qorxuruq?
Niye çıkıp demirsiniz ki? Ne istiyorsunuz ki bu milletten? Niye bu milletten oyun oynuyorsunuz ki? Bu milletten değilsiniz, ona göre böyle diyorsunuz. Ha? Çıkıp buradan bağırıyorsunuz ki İran bizim kardeşimizdir. Allah rahmet eylesin Əbülfəz Elçi Bey'e. Məkanı cennet olsun. Ümumilli liderimiz var. Allah ona rahmet eylesin. Məkanı cennet olsun. Ulu önderimiz Məmməd Əmir Rəsulzadənin. Bir tane söz deyim size burada. Aziz dostlar, problemler koyaq qırağıya. Onsuz da bu problemler, bu ne kadar bu ünsürler var, bu problemler olacak. Bir de bizim tuvalete kapı düzeltirmek lazımdı. Orada o yazıblar Heydar Aliyev'in şəkilini. Hara baxışdan, orada koyaq da. Ne olacak ki? Onsuz da hara baxışdan Heydar Aliyev. De sigaretin üstüne de Heydar Aliyev yazılıb. Psikanın üstüne de Heydar Aliyev yazılıb. Aldıb yediğimiz bananın üstüne de Heydar Aliyev yazılıb. Danaraq. Hara gidiyor ya kişi, bu Heydar Aliyevi tərifləməklə de öyle, İlham Aliyevi tərifləməklə de öyle. Bu təriflə ne olacak ki? Təriflə mən qarım doyur mu? Ha, mən 5 şuamın qarım doyur təriflə. Ha, niye bu icra başçılarıyla maraqlanmırsan ha kişi? Deyirsən signal ver, vazduşka da veririksə, kiminlə maraqlanırsan sən? Sən öz dərdin maraqlıdır. Ha, bu qumar da öyrək oturub oynayasan ha kişi? Ha, qumar da oynaya bilmirsiniz, qumar da öyrək bu. E bu milletle niye böyle oynuyor? Bu milletin hesablarıyla niye milleti bu kadar alçaldırsınız siz? Hı? Niye bu milleti bu kadar alçaldırsınız da? Deyirsən haber ile ağaç kesilir, 50 illik ağaçlar kesilir. Dedesinin başına torba keçirtirib döydürən ağaç kesir. Kössü da dedun, o dedun deyirdi ki, Heydar Aliyev, ağaç kesen mənim balalarımın başını kesir. Niye cevap vermir ki? Bəs mən əsəbləşdirir, sözümdən çağırdırsınız, ağzıma gələni deyirəm, sonra da gəlib deyirsiniz ki, siz de, ha, şey, prezidenti təqqir elədim. Mən prezidenti təqqir eləyirəm, prezident mənə təqqir eləyirdi onsuz. Prezident hər gün mənə təqqir eləmir, eləmir təqqir. Vətəndaşlar arasında neftdən gələn gəlir, harada bölünür? O təqqir döyürük. Ha? Təqqir döyürük o. Onun heç kim özünə təqqir saymır. Mən dediklərim təqqir alınır da, eləmi? Can, can. Ürək özü yanırmış ki. Kimin ürəyi nə istəyir eləsin. Gəlin aparın öldürdürün. Vecimə də deyil. Quran haqqı bezmişəm şey yaşamaqdan. And olsun Allaha burada deyil. Onu da asıb özümü öldürəcəm geçdiniz. Və tövbə burada deyil ki. Va burada. Uşağın üzünə şey baxamıram. Mən. Mən uşağın üzünə baxa bilmirəm. Ay kişi. Başa düşürsən. İlham Əliyev buradan səhə səslənəm. Mən öz uşağımın üzünə, ailəmin üzünə baxa bilmirəm. Çünki heç aradan bir maat gəlir gətirə bilmirəm. Mənim uşağım xəstədir, o uşağı həkim aparmalıyam Bakıya, apara bilmem. Niyə? Budur, inkişaf etmiş Azərbaycan. Budur. Hı? Budur, inkişaf etmiş Azərbaycan. Budur, Avropanı bizə çata bilməmək. Ha? Budur, Avropanı bizə çata bilməmək. Bu da dünyanın bize həsrət aparma. Bu siyaset he? 1777 dənə saldatın götünü armatır soxmaq siyaseti nədir? Dünyanın bize çatanmama. Ha? Polkomnikin əl-ələyi bağlanıb ikinci mərtəbədən ağız aşağı atılmanın siyasetidir. Dünyanın bize çatanmama. Cəmaat kordur he? Görmür bu cəmaat hər şeyi. Üşündən bir şüşüye geçsiniz. Niye koymursunuz bu millet geçsin şüşüye? Ha? Ha, niye koymursunuz bu millet geçsin Şuşaya? Deyirsiniz, razı bir tövləyimiz tamdır. Niye yaxşı Şuşaya geçsin, Xocalıya niye getmirsən? Niye getmirsən Xankəndinə? Ha? Niye getmirsən daha? Bu ne de? Ha, məzələn, dolamısınız əsiz cəmatı. Ha? Ha, ürəyim partda deyim mənim. Ha, ölmək istəyirəm Quranaq. Ha, tövbə ölmək istəyirəm. Ya, mən tüpürüm belə. Ha, belə, abi, sizin sözləriniz var. Ha, bu dediyiniz sözlər var. Bu düşük, düşük. Özünüz, siz millete dolamamışsınız. Siz özünüz özünüzə fırıldaq gəlirsiniz ki. İsmayətim bəy, intihar çıxış yolda öyle, bunlar öldürəcəklər mənim, arxayın ol, kardeşim. Basit bəy, Allah ömür versin. Hə, gör nə deyirəm, yaxşı, hər şeyi deyirsiniz, oturub millet diyanır.
Ha buradan yaxşı bak adama nə qədər deyərlər ki, ay Sahil babayam. Sahil baba evdə ölür, Sahil babayamdır. Gəl bu uşağı götür. Sahil babayamdır. Ki bizim kətdə elə bir adamın pensiyasını kəsib ki, Allaha and olsun. Döşlərin, qadın xeylağıdır, döşlərin ikisini də kəsiblər. Əti əriyib tökülür. Pensiyasını kəsiblər, deyirlərsə pensiyaya düşmür. Ha, bir şərəf oğlu, bir şərəf. Sahil babayev, səhə səslənəm ha burdan. O başının ortasında ki, qoyunu tanımaqdan ötərib sürüyə bıraxanda başının ortasında kraska vırıb bıraxarlar. Başının ortasında da o ağ apaq tük kraska kimi, qoyun kimi tanınmaqdan ötəri. Sən tanınmağından ötərdi o. Allah bilir ki, mənə qayırır. Ha, bir şərəf. Sən kimə verirsən o pensiyanı? Ha? Dədəm pulu. Kimin puludur? Mənim pulum, da millətin puludur. Niyə vermirsən ki? Niyə kəsirsən ki o millətin pulunu? Ha nə qədər bu millət qalxıb kol dibində dizlənib diyanət danışacaq? Ha bir gün qalxacaq bu millət. Ha bilirsiniz onda nə olacaq? Ha? Bilirsiniz nə olacaq onda? Çox fəlakətlər olacaq. Çox böyük-böyük fəlakətlər olacaq. Pis-pis şeylər olacaq. Millət qardaş-qardaşı qıracaq. Ha, qardaş-qardaşı öldürəcək. Biri sizi kimi şərəfsizlərin tərəfindədir. Biri də insan kimi yaşamaq tərəfində. Çünki sizi kimi şərəfsizlər özünüz kimi şərəfsiz saxlayırsınız qıraqda. Pula namusunu satan yuva saxlayırsınız qıraqda. Ha, siz bu millətin başına niyə boyun açırsınız? Adamın sözün bittiği nöqtə var ha. Bundan keçib evci. Sözün bittiği nöqtədən keçib. Harda keçib bilirsiniz? 1767 saldatın götünə armatır soxulub. Xayasından üzr istəyirəm bütün Azərbaycan xalqından. Amma bu faktor da ortalıqdadır. Burada ücədə gizlətməli heç bir şey yoxdur. Xayasından toka verilib. Dişi çağırdılıb toka verilib. Dırnağı çağırdılıb toka verilən... An var ha. Bax, onda sözün bitdiyi an bax odur. Bax, ondan söz bitib. Deyiləsi söz yoxdur. Prosto, indi hal-hazırda içimizdə baş verənlər var ha. Onları çərənləyirik. Ki, bəlkə siz tupoyların, o qoyunların başına girək ki, bu millət o millət deyil. 92-93-cü ildə avtomat gücünə surətin Allah nəslin kəssin. Sol kökünə qənim olsun surət Hüseynovun Allah. Bəlasın versin surət Hüseynovun Allah. O güc deyil, daha güc. O millət deyil, güc o qoyun millət deyil. O savadsız millət deyil. Məktəbdə serial danışır müəllimlər, hə? Məsciddə tövbə səhv. Faktlar deyil bunlar hamısı. Məsciddə pozğun da apardı mollalar. Məscidi söküb yerində bardat yıxdır. Ay, öyüz yıxılsın. Bir oğlum var. Onu da şuşuya apara bilmədin özü onun. Getmədi, qaçdı. Çıxdı, getdi. Nə fikirləşirsiniz? İndi burdan bir də səhət vazduşka verirəm. Bip, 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 bip. İlham Əliyim, demirsən, siqnal verin mənə. Vazduşka verirəm, bip, bip. İsmail rayon Kütmaş kəndində 5 gündür su yoxdur. Heç kimdən maraqlanmır. Niyə? Pıl yığanda yaxşıdır, mani-mani. Pıl gəlirdi də sizə. İndi gözləyirsiniz ki, millət özü yıxsın, artisanın motorunu dəyişdirsin 1200 manata. Hə? Onu gözləyirsiniz. Nə tərf vazduşka verəksə? Hansı yöntəmdə vazduşka verək? Vazduşkanın da havasını çoxaltmaqdan yandı vazduşkalar. Nə qayraq biz? O kişi gəlin aparın, öldürün də. Qurban olum sizin gözləriniz. İcran qəbuluna geysən, deyirsən, sənin ölümün çatıb, öldürtdürəcəm sən. İcra nümayəndəsinin sözü deyirsən, deyirsən, şərrənib tutdurmağın gəlibsən. Bələdiyyənin yanına geysən, deyir, müəmməlim, heç ara çatmır. Mən kiməm ki, deyir. Deyirəm ki, pis olacaq, deyir ki, kimə dərdi o, deyirsən, deyir. Ara, qəbis. Niyə inəyək? Nə iş görək? Mən bircə dənə deyəcəyim söz var burdan. Əziz dostlar, əziz ailəm və həmvətənlər. Əziz insanlar, gözəl insanlar, dəyərli insanlar, özünüzə qiymət verin, bəsdir bu şərəfsizlərin şərəfsizliyinə sussuz. Bəsdir, şey. Bəsdir, şey. Mən burdan son kəlməmi deyirəm. İlham Əliyev və YAP rejimi istefa tələb eləyirəm. Mən Azərbaycan Respublikası vətəndaşı olaraq.
Yusuf Oğuz'a uğrağa çarıp oğlu. İsmail İran Kürtmaş kendine. Gel öldürttür. Kimi göndersen gönder öldürttür. Burada düşü. Bak burada da öyle ha. Şey, bak buranın aşıp taşıp. Boğullam şey. Bütün banklara boştu, lambartlara boştu, herkese kette olmadığım adam yoktu, hamsına boştu. Hep burada suz ev şey. İstifu talep edirəm. Yap hakimiyyətin istifasını talep edirəm mən. Aç. Dəvcə dert demeye adam deyil. Dert bir dənədir. Qazi dilənir, şəhid anasına icra başçısı kömək əvəzinə ər təklif edir. Dert bir deyil. Ölkənin dərdi bir deyil. Ölkənin dərdi siz sus. Bir dərdimiz var, yapdı. Yap hakimiyyəti getməlidir. Bu rejim getməlidir. Bu rejim getməsə, pozunxanamız bol olacaq. Barımız, diskotekamız. Apart değil ya ürəyim ya. Prosto ne ter? Ne ter deyim ya? And olsun Allah əlimə keçsiz bu dəqiqə. Liboyuz əlimə keçsiz sizi. Dinmədən, danışdırmadan Nəsimin dərsi kimi dərsi soyaram ya. Sizdə o mərfət qanacaq yoxdur, amma mərfət öz qanacağınız olsun. Heç olmasa bir yerdə mərfət öz qanacağınız olsun. 1767 saldatın cavabını verə bilməyəsiniz. İstifa verin, qaçın. Qaçın, gedin yoxa, qaçın. Yoxsa çox pis olacaq. Mən kimlərin çoxsun öldürtdürə də bilərsən, hal-hazırda. Sustura da bilərsən, nə istəsin eləyə bilərsən. Amma mən sizi kimi pul əqidəmi satmaram. Bu səsi də bu canlı yayımı açdım ki, çoxdan da dostlar mən Facebook-da olduğumu görmürlər, maraqlan bir nə tərdim. Baş qarışıqdır. Vəziyyət çox problemim var. Çıxa bilmirəm Facebook, heç ara çıxa bilmirəm. Amma burdan etiraz eləyirəm və istifa tələb eləyirəm. Yap hakimiyyətin istifası. Haqq olan Allah, bu da tək səbir. Səbir rol. Qəddafin günü sizi gözləyir. Səddam Hüseyni unutmayın. Onları tez-tez xatırlayın. Tez-tez xatırlayın onları. Kim ağzını açır deyirsiniz ki, müxalifətçidir. Dövləti dağıtmağa çalışır. Biz dövləti dağıtmağa çalışmırıq. Müxalifətçiyik. Üzvü olmasam da, amma bu dəqiqə ürəyim gedir ora getmək. Gəyib üzvü olmaqdan da. Pılım yoxdur getmək Bakıya. Müxalifətin üzvüyəm, biri mən. Kağız əlimdə olmasa da üzüyəm. Amma bir dənə sizə söz deyim. Bircə dənə bu hakimiyyətə sözümü deyirəm. İlham Əliyev, sizə deyirəm. Müxalifət xalqla mübarizə aparmır. Müxalifət xalqı dağıtmaq istəmir. Müxalifət xalqı birləşdirmək istəyir. Onu da birləşdirib şey. Birləşəcək də bu xalq. Müxalifət istəsə də birləşəcək, istəməsə də birləşəcək. Sən istəsən da birləşəcək, istəməsən də birləşəcək. Kim istəyir, istəsin, istəmir, istəməsin. Bu xalq birləşmək məcburiyyətindədir. Bu xalq birləşəcək də. Bizə də nə şey yadınızdan çıxartmayın. Xalq düşmanı, ünsür, üzdən İraq, vətən xaini varsa, o da yapı hakimiyyətindədir. Varsa yoxa, var. O da yapı hakimiyyətindədir. Bu yap hakimiyyəti ilə də son damla baba kəsildi ha, onda susacaq. Bu rejim deyil, bu rejim bu millətə xidmət eləmir, bu rejim bu millətdən deyil. Mən fəxr edirəm ki, Stepan Şamiyanın əmdiyi sütdən əmmişəm deyən bu ölkəni idarə eləyə bilmədi. Eləyə bilməyib, ondan sonra gələnlər də idarə eləyə bilmir, bilməyəcək də. Çünki siz bu ölkədən döyürsünüz siz. Siz bu millətdən döyürsünüz. Siz bu millətdən olsunuz, mənim qazim tək ayağı ilə dilənməz. Şərəfsizdir. Bir gözü yox, sağ qolu yox, sağ qıçı yox, deyirsiniz ki, yox, buna birinci qrup düşmür. Binamus oğlu, binamus. Nətər düşmür, Kimə düşür bəs birinci qrup? Sahil Babayevə düşür birinci qrup. Babayev yox, üzr istəyirəm. Babayana düşür birinci qrup. Ha? Bu nə üzdən iraqlıqdır ya siz eləyirsiniz? Mən millətə sözüm yoxdur. Millət niyə susur ya bəs? Bu cəmaat nə gözləyir? Kimi gözləyir? Bu qazi anaları, təhqir olunan şəhid anaları kimi gözləyir? Hı? O 1767 dənə saldat kimi gözləyir? Mənə moxayasından toka verilə.
Mənəm armaturuna zorlanan. Kimi gözləyirsiniz? Siz kimi gözləyirsiniz? Mən buradan Azərbaycan millətinə, xalqına səslənirəm. Kimi gözləyirsiniz? Kim gələcək? Nuh peyğəmbər gəlməyəcək. Süleyman peyğəmbər o da gəlməyəcək. Heç kim gəlməyəcək. Allah da bizə kömək eləməyəcək. Çünki Allahın evini söküb yerində pozğunxana tikirlər. Allah da gəlməyəcək. Ürəyim partlayır. Ölmək istəyirəm. Bu rejimin dubinkası altında yaşamaqdansa ölmək yaxşıdır ki. Gəlin aparın öldürün mənə. Onsuz da icra başçısı mənə hələ qorxu göndərir də o ağaçları sən niyə paylaşmışsan internetdə. Öldürtdürəcəm sən. İcra nümayəndəsi İsmail Rayın icra nümayəndəsi onsuz da mənə hələ qorxu gəlir də. Ki səni şərrətdirəcəm, tutduracam, öldürtdürəcəm. Çıxıb bitəcək bu söhbət. Bağla bu söhbəti sil onu internetdən. Onsuz da bu var da. Qurban olum Allahın yazan. Siz kimsiniz hə? Ha? Bir dırnağımı yarada bilmirsiniz. Allah yaradıb, Allah da nə vaxt məsləhətini onu da öldürəcək. Zato mən öləndən sonra mənim oğlum böyüyür. Allah hamının balasını saxlasın. Oğlum böyüyür. Oğlum böyüyüb biləcək ki, atası kişi kimi ölüb. Sizi kimi şərəfsizcəsini ölməyib. İt kimi aparıb bastırmayıblar sizi. Biləcək ki, mal kişi kimi ölüb. Allah rəhmət eləsin. Ümummilli liderimiz Əbülfəzl Elçi bəyə. Allah rəhmət eləsin, qəni-qəni, məkanları cənnət olsun hər ikisinin. Əbülfəz Elçi bəyin də, ulu öndərimiz Məmməd Əmir Rəsulzadənin də. Mən ulu öndər Məmməd Əmir Rəsulzadə və ümummilli lider Elçi bəy, Əbülfəz Elçi bəy davamçısıyam. Bu da mənim üç rəhli bayrağımdır, bax. Bu bayrağı mənə qurub verən Məmməd Əmir Rəsulzadədir. Bu bayraqdan ötərdə, bu ölkədən ötərdə bir quru canlı ölü, fəda olsun. Ürəyiniz nə istəyir eləyir? Siz erməni sus. Bu yap hakimiyyət ermənidir. Erməni olmasa, sunun milləti sınağa çəkməz. Qaz bizim erməsi. Rövnək Abdullayev dedi ki, Rövnək Abdullayev dedi ki, Ermənistana biz qaz veririk pulsuz. Dedi? Dedi. Ay, erməni köpəy oğlum millət erməni. Özünüz özünüzə bazduşka verirsən də niyə cavab vermirsən ha ona? Hı? Niyə cavab vermirsən? Mən birbaşa prezidentlə nə mi? Prezidentə səsimi çatdırıram burada. Niyə cavab vermirsən? Niyə bu sosial yardımı kəsilən, pensiyası kəsilən, nə bilmi, yardımları kəsilən bütün insanların bu səsinə səs vermirsən ki. Deyirsən, vazduşka verin də. Sən nə boy da vazduşka verək? Ha? Nə boy da vazduşka verək sə? Sən hansı formada vazduşka verək? Sən eşitmirsən, sə qulağın kardır. Sən hansı kanala qulaq asırsan ki? Azərbaycan içində oturmuşam, qıraqda deyiləm. Deyərsiniz ki, qaçıb çıxıb gedib haradasa danışır. Yox, rayonumun öz kəndimliyəm, oturmuşam. Adıma bir toğuq da yoxdur. Toğum yoxdur adıma, çünki pulum yoxdur. Pili-pili, mani-mani yoxdur. Bir dənə cındır ələngə 21-im var. İstəyirsiniz, gəlin onu da alın əlimdə. Keyf uz istəyirsə. Bilirsiniz, nə tərdir? Əliyev getməlidir. Qardaşlar, əziz vəmbətənlər, əziz insanlar, dəyəri şəxsiyyətlər, İlham Əliyev getməlidir. Ha, Vasif bəy. 350 min adamın pensiyası kəsilib. Amma 350 min adam dillənmir, mənim qardaşım. Niyə dillənmir, mənə çox maraqlıdır. Maraqlıdır, həqiqətən maraqlıdır ki, bax, pensiyası kəsilən dillənmir. Döyülən dillənmir. Acından ölən dillənmir. Dilənən dillənmir. Qazi dillənmir. Şəhid anası dillənmir. Əl. Bizi kimi bədbaxlar var. Bu ölkəni istəyən, bu milləti, bu bayrağa, bu vətənə qulluq eləyənlər, sırf bu vətəndən ötəri ürəyin qurban verənlər var, ha. Biz bədbaxt olmuşuq, bədbaxt ölüyük, xoşbəxt insanlarıq. Bilirsən, niyə? Əqidəmiz düzdür. Əqidəmiz düzdür. Kişiliyimiz var, qeyrətimiz var, namusumuz var. Pula əqidəmizi satmırıq, qeyrətimizi satmırıq biz. Bizdə o yoxdur. Bizdə ölərik, sözdən döndü yoxdur. Biz Məmməd Əmir Rəsulzadə davamçılarıyıqsa, bizdə geri yoxdur. Ulu öndərimiz Məmməd Əmir Rəsulzadə.
Allah ona rəhmət eləsin, gəni gəni rəhmət eləsin. Məkanı cənnət olsun. Biz varıq, biz ölməmişik. Hə. Sözümü nəyə gətirirdim? Bax görsən, baş getdi yenə. Yadımdan çıxdı. Hə, düşdü yadıma. Bir dənə şey maraqlı deyim hə. Niyə bunlar dillənmir də? Niyə dillənmir? Bax bu pensiyası kəsilən. Heç kim dillənmir. Səbəb nədir? Ölməkdən qorxusu. Hey biləsiz dostlar, dünyanı tutub duran var. Hə? Dünyanı tutub duran var. Dünyada bir dənə Allah qalacaq, başqa heç kim. Heç nə. Heç bir canlı qala bilməz sağ. Dünyanı tutub duracaq heç bir canlı yoxdur. Ona görə də öləndə kişi kimi ölmək lazımdır. Əqidəli ölmək lazımdır. Haqqı tələb elə. Xocalı soyqırımına, 20 yanvar faciəsinə müstəqilliyi əldə eləmişsən Azərbaycan milləti. Müstəqilliyi Allah Əbülfəz Elçibəyə, ümumilli lider, ümumilli liderimiz Əbülfəz Elçibəyə rəhmət eləsin. Məkanı cənnət olsun. Öndə gedən səbəbkar o olub. Allah ona rəhmət eləsin, qəni qəni rəhmət eləsin. Onun gücünə, onun xalqı bir yerə yığmağı gücünə müstəqil oldu. Azərbaycan. İndi sırıyırlar ki, Heydər Əliyev olmasaydı, müstəqil olmayacaqdıq. Yalancının balası olsun. Yalancıya Allah nəhlət eləsin, necə ki nəhlət eləyib. Heydər Əliyev Azərbaycana gələndən sonra nə vardı? Nə vardı? Sürət Hüseynov Allah bəlasını versin. Nə vardı? Sürət Hüseynov gəldi, avtomatı götürdü, bütün silahları Azərbaycandan yığdı. Hər bir şeyi yığdı, yığışdırdı, qoşunu yeritdi, saxladı, dedi Rus gəlib ota, erməni burada oturmalıdır. Deyirlər ki, indi deyirlər ki, Azərbaycanın torpaqların o vaxtı AXC müsafat verib. Yalancının oğlu olsun. Olsa ölüb, ölmüşə şotdur da. Yaxdır. Başa düşdünüz də. Başa düşdünüz deyəndə qoyla açıq aşkar deyim də. Balaca heydən olsa yoxdur. Ölmüşə şotdur. Nəysə, onu qoyduq qıraq, öz şəxsi problemləri də onların. Allah yox eləsin. İnşallah. Siləcək də. Yaxşı. Belə götürək də. Deyirsiniz ki, AXC müsavat verdi. Elə yalancının gənə zatı bazatına nəhlət olsun. AXC müsavat havaq verdi. Heydər Əliyev hakimiyyətə gələndən sonra 4 ilə 91, 92, 93, 94 yox, nəli şeytənə. Tərsinə dedim. Üzr istəyirəm hamıdan. Dönə dönə. Heydər Əliyev gələndən sonra, 92-dən sonra gəlib da. Demək, 4 il müharibə dövründə 3 dənə rayon verilmişdi. 4 dənə rayon verilmişdi. Elədir mi? Onu da AXC müsavat verməmişdi. Ha. Ondan qabaq ki, 11 aylıq hakimiyyəti dövründə rəhmətli Əbülfəz Elçibəyin. Allah rəhmət eləsin ona. 11 aylıq hakimiyyəti dövründə bir Şuşa söhbəti idi. Şuşa söhbətində Heydər Əliyev hakimiyyətə gəlməyi uğrunda içəridə şaqqa-şaqqa qarışdı aləm bir-birinə. Şuşanı da verdilər Erməniyə də. Onu başa düşdük. Heydər Əliyev hakimiyyətə gələndən sonra 7 dənə rayon verildi mi 4 ayın içində? 3 mü 4 ayın içində verildi? Kim vermişdi rayonları? 2 Şuşa qarışıq Heydər Əliyev vermişdi də Rusa. İndi də Şuşanı da aldınız. Heydər Əliyev verdiyi torpaqları aldınız. Alma, siz almadınız. Üzr istəyirəm gənə Azərbaycanlılarda. Sizin başçılıq elədiyiniz müddətdə alındı da bizim ordumuz aldı. Mənim 5000 şəhidim, 11000 qazım aldı onu. 3000 deyirsiniz, zərər yoxdur. Siz deyəndən də razılaşarıq. Bir gün gələcək, 5000 şəhid çıxacaq ortalığa. Hələ çoxdur bəlkə də. Allah bilir. Çıxacaq hər şey ortalığa. Dədum verdiyin qırdırdı, verdi. Balası da qırdırdı, bizi qırdı, aldı. Aldı yox, biz aldıq. Bizim qardaşlarımız aldı şəhid olanlar. Yəni onun başçılığı altında alındı. Bu fakt da başçılığı eləyib, zərər yoxdur. Ali yaxşı. Hanı Xocalı? Bir də soruşuram. Qan yaddaşımız Xocalı, müstəqilliyimiz uğrunda qan tökdüyümüz Xocalı. Hanı? Hanı da? Siz hakimiyyətə, yap hakimiyyəti gəlməkdən ötəri, Rusa Xocalı soyqırımını törətdirdiniz. Əbülfəz Elçibəy dedi ki, Naxçıvanda olanda Heydər Əliyevə. Heydər Əliyev dedi, kömək eləyim, dedi, hə. Naxçıvanda sülh müqaviləsi bağladı ki, gəlin Qarabağı şaqqa-şaqq döyəşdiyim. Niyə? Səbəb nə idi?
Bunlar da koydu kıygır ağa. Siz özü zalladır. Kısa konkret. Bu boyda kalıp. Payız gelir. Payız gelir. Dilenci çok olacak. Aş çok olacak. İş yok. İşsizci müvavneti yok. Sosyal yardım yok. Pensiye yok. Hiçbir yardım yok. Hiçbir yardım. Ha! Siz deyirsiniz ki, millete karantin vaxta məlbaş kömək. Kim elədir o kömək? 190 manat. O 190 manat. Siz bu millete hansı yöntemden verdiniz Allah bilir. O mənə düşməyib. O, məndən, bizdən heç kömək düşüb. Eləməyib o. Heç kömək. Gəlin, gedin, maraqlanın, görün. Bir yerdən bir manat gəlirim var. Bir yerdən. Bir manat gəlirim var, görün. Ancaq oradan, buradan, ora, bura, ged ora, ged plan kəsə 5 dənə daş qaldır, bəhmən kəsə 3 lapat qapalı çıx ver. İşimiz gücümüz bundan ibarətdir. Hə? Nə fikirləşirsiniz ki? Yaxşı olacaq, hər şey. Bizim üçün yaxşı olacaq, sizin üçün çox pis olacaq. Yap rejim. Əliyev hakimiyyəti. Ya xalqa dönüm. O 1767 əsgərin cavabını verim. Ya da qaçın ha kişi. Qaçın e. Millet dilənir sən özü o Boeing samolyot alırsan. Ha ailə samolyotu. Neyinə mən o samolyotum. Samolyotun təkərin yiyəcək bu millet. Ha? Təkərin yiyəcək samolyotu bu millet. Neyinə mən sən yol tiktirirsən güya. Hansı yoldan danışsan. Ha deyə gəl yol çəkiblər də burada heç 5 ildir öl. Heç 5 ildir ölür. Ha yol itabırında deyə. Gəl bax gör hansı yolu çəkirsən. Hı? 6 milyondur, 60 milyondur pul ayırırız, nə bilim hansı yolu çəkməyə yenə. Kimə ayırırsın, kimə xeyri var? Ay, millət dilənir, ha kişi. Ay, bir deyilənlərə bu tərəfə, kürün bu tərəfinə baxın. 30 milyon Azərbaycanlı İranda əsarətdədir, siz deyirsiniz ki, buradan çıxıb. İlham Əliyev şəxsən özü deyir, İran bizim qardaşımız. Qardaşındır İran. Ha? İran qardaşındır. Niye gitmirsən biz kardeşin yanına? Niye kardeşinle? Kardeşin şak kaşak müharibə vaxtı Erməniyə kömək eləyirdi. Niye gitmirsən ki? İndi niye kardeşi o demirsən? Mənə kömək elə. Niye demirsən kardeşi o? Hı? Erdoğan sənə Şuşada yaxşı dedi da. Otelimiz oradadır. O sən elə bilirsən elə belə tıqqılı söz idi. Otelimiz oradadır. Ölə də bizdə olacaq. Havaq olacaq. Havaq olacaq. Bəs deyirdin ki, yanvar ayın 5-nə kimi kapitulyasiya aktı imzalamışdır. 2020-ci ilin yanvarı çatır. 2022-ci ilin yanvarı çatır. 21-in yanvarına kimi kapitulyasiya aktında torpaqlar tam ərazi bütövlüyümüz tamam olunmalı idi. Elə deyil. Getdin Rusu yığdın da bura. Rusu zülümdən qovmamışdı qay buradan. Ha? O Xocalı qarnı yarılıb çıxardılan dünyaya gəlməmiş körpələrin hesabına Rusu çıxartmışdıq da buradan. Allah hamısına rəhmət eləsin. Məkanları cənnət olsun. Onların hesabına çıxartmışdıq da Rusu buradan. Niyə getdin soxdunun ki Rusu Qarabağa? Rus nə axtarır Xankəndidə? Ha? A, cəmaat orada özünə gün güzaran qurur. Sən kim alladırsınız? Yəsiz. A, siz kim alladırsınız? Ha? Kim alladırsınız? Yəsiz. Siz kime fırıldaq gəlirsiniz ki? Yastığınız yumuşaqdır, yata bilirsiniz. Ha? Yumuşaqdır yastığınız, yata bilirsiniz deyirəm. Elə bir süsü elə hamısı kimi yatır. Hələ fikirləşirsiniz. A siz nə qeydəsiz adamlar sizə? İndi bir dəqiqə bax qapını döyəcəklər ya da zəng edəcəklər. 100% biləməyəm mən. Həndə olsun Allaha. A 100% biləməyəm mən. Ya bir dəqiqə zəng edəcək, bir dəqiqə icra da mə dinləyir, 100% hardansa qulaq asır. Ya nə tərsə, ha nə tərsə çatacaq ona. Bu axşama kimi gələcəklər dalımıza. Gəlsinlər də. Ha, gəldiniz evimin içində şərrədiniz 2 il yarım qandal verdiniz mənə. 2 il, 5 ay, 28 gün. MTN apardınız. Nə bilim, hər yerə apardınız da. Nə qayırdınız ki? Niyə öldürmədiniz ki orada? Ki, bu günlərimdə mən bu sözləri deyirəm. Hı?
Telefonunu dondurdunuz ya kişi. Telefonum işləmədi ya. Ay telefon işləmədi. Siz nə fikirləşirsiniz ki? Nə vaxta kimi belə olacaq? Gəl onu aparın indi də öldürtdürün. Bunu yayıram ki, bu sözü deyirəm ki, bu sözü deyirəm ki. Burada deyirəm ki, burada bunun dostlar, qardaşlar, bütün əhatəmiz indi baxanlar canları sağ olsun, paylaşan da sağ olsun, paylaşmayan da sağ olsun. Axırı dinləyənlər sağ olsun ki, dinləyirlər. Mən buradan bizə dənə söz deyirəm. Gəlin aparın nə istəyirsiniz onu deyin. Rəis nə istəyir onu deyin. O 1777 dənə saldatın biri də öyrənmə. Başa düşürsünüz? Biri.